Mən evimdə böyüyünə, ən əsas da özünə hörmət eləməyi bacarmayan saxlamıram. Ailə dağıtmaq nədir, göstərəcəm sizə? Heç kəs üçün demə, xahiş edirəm. Bu mayahlı başımayı! Mən boşanmayacam, məsələn! Sən bu aydan boşana bilməzsən. Mən sənin kölgən olacaq. Sən haqqında nə seçitsəm, oradan buradan kənarda kimləsə özündən küsür. Qan qohumları serialı bu axşam saat 19:15-də.